Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə gözəl bir həyət evi təqdim edirəm. Bu həyət evi yerləşir Masazırda. Masazırın yaxşı yerindədir. 3 sot torpaq sahəsi var. Marşrut yaxınlıqdan keçir. Təxminən 150 metr məsafədən avtobus keçir, marşrut. Burada torpağın sotu da bahadır. Yəni ən azı bir 15 mindir burada torpağın sotu. Belə bir həyət evi. Padval gördüyünüz kimi burada hündür padvalı var. Onu da sizə göstərirəm. Hündür padvalı var. Burada toyuq cücə saxlamaqdan ötürü yeri var. Böyünə də keçmək mümkündür. Görüm, aça bilsəm sizə göstərim. Böyrünə keçmək, böyrünə və arxasına keçməyə yer var burada. Gördüyünüz kimi həyətdə qəşəng meyvələr. Burada belə bir navesti. İndi qalxaq oranı sizə göstərim. Ev çox əla qiymətə satılır. Düşmə qiymətdir. Kupçalıdır. Bildiyiniz kimi biz kupçası olmayan, mükəlləməl sənədi olmayan həyət evlərini qətiyyən satışa çıxartmırıq. Bina evləri yenə müqavilə ola bilər olsun. Amma həyət evlərində ancaq kupça ilə. Bizim bu evimizin də kupçası var. Yəni bütün rahatçılıq yaradılıbdır burada. Gözəl. Ev baxımlı evdir. İndi keçirik. İçərini sizə göstərirəm. Videonu sona qədər izləyin. Videonun içində bütün məlumatlar olacaqdır. Demək, hörmətli izləyicilərimiz, daxil oluruq evin içinə. İlk baxışdan gördüyünüz kimi zövqlə təmir olunubdur. Təmirin vəziyyəti əladır. Yəni, heç bir problem yoxdur, görüşmür də. Monolit betonlandı. Demək, evdə ailə yaşayır. Ona görə biraz çətinliyim var. Onu da qaydasına qoyuram. Deməli, gördüyünüz kimi orada kombisi var. Sonra bitimini utqalım. Baxın, o hamamın bitimini utqasıdır. Və burada evin hamam tuvalet hissəsi. Gördüyünüz kimi gözəl təmirli vəziyyətdədir. Ardınca gəlirik. Burada belə bir böyük yataq otağı. Təmirə fikir verək. Görürsünüz, təmirdə heç bir problem yoxdur. Zövqlə təmir olunubdur. Hazır yaşayışlı evdir. Radiatorlu, qazlı, kombili. Otaq da iri otaqdır. Bax, burada belə bir yataq otağı. Burada belə bir yataq otağı. Demək ki, bu otağı da gördük. İndi keçirik mətbəxə. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi mətbəx də gözəl mətbəxdir. Mebel əla mebeldir. Gözəl seçilib. Zövqlə. Bəzi əşyalar evdə qalacaqdır. Onlar barədə ətraflı məlumat veriləcək sizə. İndi qalxırıq ikinci mərtəbəyə. Plankən göründüyü kimi, deməli, telefonu, interneti var. Plankən göründüyü kimi betondan üstünə taxta döşənilib. Üstünə taxta döşənilibdir. Valla bu evin qiyməti həqiqətən yaxşıdır. Belə bir gözəl həyəti olan evin qiyməti 89 min manatdır. Sənədi də kupçat. Bəzi əşyalarda qalacaqdır. Çox yaxşı qiymətdir. Buradan daxil olub, burada belə bir böyük otaq var. Burada qonaq otağı kimi istifadə olunur. Çox maraqlı TV stend yığıblar. Gördüyünüz kimi bu belə bir böyük otaqdır. Qonaq otağıdır.
Demek bu baştan da bir göstereyim. Görünüşüne bir baştan da baxaq. İri ve zövqlə təmir olunmuş otaqdır. Ev sahibi özü tikinti sahəsində çalışan adamdır. Ona göre de tikinti məsələsini çok güzel bilir. Gördüğü de işi çok əla görübdür. Ve buradan da balkona çıxışı var. Balkona çıxışı. Həyata baxmaqdan ötürü. Həyata baxırsan burada. Çok əla evdir. Mənim çok hoşuma geldi. 89 bin manat. 3 sotda sənədi kupça. Elə 3 sot torpağın qiyməti burada özü haradasa 50 mindən çox yuxarı edir. Linkdə əmlakçı nömrəsi olacaq. Bu evlə bağlı nə sualınız olsa zəng